Ötən bir ayda bölgədə hökm sürən sabit hava şəraiti bugün günortadan etibarən dəyişib. Şimal-qərb bölgəsində sulu qar və bəzi yerlərdə isə qar yağmağa başlayıb. Daha çox qaxa qar düşüb. Rayonun dağ kəndləri olan İlisu və Sarıbaş kəndləri Ağurpaya bürünüb. İlisuya gedən avtomobil yolunu qar örtsə də kəndə gediş-gəliş məhdudlaşmayıb. Ümumiyyətlə, hər fəslin öz gözəlliyi var, qışında olduğu kimi. Ruzi bərəkətdir, hər gözəllikdir, qarı əslində çox sevirəm. Tüm cəmaatımız qış tədarikünə hazırdır. Yol təzdən sıyrılacaq, təmizlənəcək. Gediş-gəlişdə cəmaatın rahat olacaq, bir problemimiz olmayacaq. Hazırda İlisuda qarın qalınlığı 10, Sarıbaşda 20 sm-ə çatıb. Zaqatalaya da bugün səhərdən yağan yağış günortadan sonra qara çevrilib. Qarın yağması ilə əlaqədar rayonda çətinlik yaşanmayıb. Qaz elektrik verilişində, yollarda nəqliyyatın hərəkətində hər hansı problem qeydə alınmayıb. Şəkidə də hazırda qarın yağması davam edir. Temperatur bir neçə dərəcə aşağı düşüb. Dekabrın 4-də, yəni sabahda dağlıq və dağətəyi rayonlarda qar yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı gözlənilir. Temperatur ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı düşəcəyi, ehtimal olunur, küləyin sürətdə əsasən 5-10 metr saniyə sürətindən bəzi yerlərdə isə yüzlənəcəyi ehtimalı var. Nə vaxta kimi davam edəcək? Bu cür qeyri-sabit hava şəraiti ayın 6-sına qədər davam edəcəyi ehtimal olunur. Çox illik statistik meteoroloji məlumatların təhlilinə görə, Cənubi Qafqaz regionunda eyni zamanda Azərbaycanda bu qış fəslinin nisbətən mülayim keçəcəyi, temperaturların iqlim norması daxilində bəzi yerlərdə isə normadan bir qədər yüksək olacağı gözlənilir. Qış fəslinin ortaları və sonunda temperaturun bəzi günlərdə normadan aşağı enəcəyi ehtimal olunur. Dekabr ayında havanın orta temperaturunun iqlim normasına yaxın bəzi günlərdə normadan bir qədər yüksək olacağı gözlənilir.